Axşamınız xeyir. Aprel ayının 23-ünə olan hava məlumatını izləyirsiniz. Milli Hidrometeorologiya Xidmətinin məlumatına görə respublika ərazisində arabir yağış, dağlıq ərazilərdə qar yağacağı gözlənilir. İndi isə bölgələrimizdə olan hava durumu ilə tanış olaq. Naxçıvan Muxtar Respublikasında şimşək çaxacağı, arabir yağış yağacağı gözlənilir. Temperatur gecə 5-9 dərəcə, gündüz 12-16 dərəcə isti olacaq. Yuxarı Qarabağ, həmçinin Daşkəsən Qədəbə rayonlarında havanın yağıntılı olacağı, bəzi yerlərdə qar yağacağı bildirilir. Hərarət gecə 3 dərəcə şaxtadan 2 dərəcədə isti, gündüz müsbət 2-6 dərəcə təşkil edəcək. Qarabağ və Qərb zonasında gün ərzində havanın yağıntılı olacağı bildirilir. Belə ki, Qazax, Gəncə, Göranboy, Tərtər, Ağdam, Füzuli, Cəbrayıl rayonlarında arabir yağış yağacağı gözlənilir. Səhər saatlarında duman olacaq. Qərb küləyi əsəcək. Sinoptiklər gecə 6-9 dərəcə, gündüz 11-15 dərəcə isti olacağını vəd edirlər. Balakən, Zaqatala, Qax, Şəki, Oğuz, Qəbələ, İsmayıllı, Ağsu, Şamaxı, Siyəzən, Şabran, Xızı, Quba, Haçmaz, Qusar rayonlarında yağış yağacağı, bəzi yerlərdə qar yağacağı bildirilir. Temperatur gecə 3-6 dərəcə isti, gündüz 10-15 dərəcə, dağlarda gecə 3-5 dərəcə şaxta, gündüz 0-3 dərəcə şaxta olacaq. Mərkəzi Aran rayonlarında yağmurlu hava şəraiti müşahidə ediləcək. Termometrlər gecə 6-9 dərəcə istini, gündüz 12-16 dərəcəni göstərəcək. Masallı, Yardımlı, Lirik, Lənkəran, Astara rayonlarında bəzi yerlərdə şimşək çaxacağı, arabir yağış yağacağı gözlənilir. Hərarət gecə 8-10 dərəcə, gündüz 12-16 dərəcə isti, dağlarda gecə 2-4 dərəcə, gündüz 6-8 dərəcə isti təşkil edəcək. Bakıda və Abşeron yarımadasında havanın yağıntı olacağı bildirilir. Şimal qərb küləyi əsəcək. Havanın temperaturu gecə 7-9 dərəcə isti, gündüz müsbət 10-13 dərəcə olacaq. Gəncədə arabir yağış yağacağı gözlənilir. Qərb küləyi əsəcək. Temperatur gecə 6-9 dərəcə, gündüz 11-15 dərəcə isti olacaq. Hava haqqında məlumatdan xəbər tutdunuz. Sağlamlığınız üçün vaxtınızı ailənizlə keçirin. Çünki həyat evdədir. Sağ olun, salamat qalın.